Saat neçəni göstərir? Neçədir orada axşamlar? Sənsiz gün ilişib qalıb, düşmür ki burada axşamlar. Zaman axır öz kefinə, kim ağlaya, kim sevinə, evlilər gedir evinə, evlilər gedir evinə, qəriblər harda axşamlar. Kim əydi dümdüz dünyanı, içimdə gündüz dünyanı, gəzəsən gündüz dünyanı, dönəsən yurda axşamlar, dönəsən yurda axşamlar. Qərb könüllər yurda, evə, könlümüzə dönən kəslər. Axşamlarınız xeyir olsun. Xoş gördük hər birinizi. Xoş gördük. Tanrının qutsal məkanları, qutsal yerləri var ki, ora verdiyi nuru, işığı zaman-zaman, əsrlər boyunca bütün nəsillərə, bütün şəcərələrə ötürə-ötürə gəlir. Elə qutsal məkanlardan, qutsal yerlərdən biri də Miskin Abdaldan üzü bu yana, ta Dədə Şəmşirə qədər cilalana-cilalana, boyalana-boyalana gəlib çatan bir yurtdur, bir eldir. Təbii ki, bildiniz hansı yurtdan, hansı obadan danışacaq. Bugün də qonaqlarımızın ab havası elə Miskin Abdalların, Dədə Şəmşirlərin cilalana-cilalana sözümüzü, sazımızı bugünkü günümüzə qədər gətirib çıxaran nəslin nümayəndələridir. Bugünkü əsrimizin, bugünkü günümüzün, devrimizin, zamanımızın, bugünkü əyamımızın nümayəndələridir. Gəlin görək, o şəcərənin davamçıları bugün sazı, sözü sizə və bizə necə yetirəcək? Sazımızın axarında. Təşəkkür sizə. Bu gözəl bilgəmi havasını sizə və bizə yetirən Haqverdi Kərəmoğlu idi. Çox şirin və gözəl barmaqları var. Məxsusi olaraq, bəlkə də bütün aşıqlarımızın ifaları burada hər birimizin ürəyinizdə olacaq. Ancaq Haqverdinin əlinə, biləyinə, könlünə bələdəm deyən Haqverdi ilə açılış elədim verilişi. Mən bütün qonaqlarımıza elə Haqverdinin timsalında təşəkkür edir və xoş gəlmişsiniz deyirəm. Haqverdinin sol tərəfində əyləşən bizim dəyərli aşığımız Yaşar Məhərrəmovdur. Və bu axarla istəyirəm elə qonaqları təqdim eləyək. Yəni, Yaşardan sonra Haqverdi, ondan sonra isə eli elə obana-obaya qatdıq. Sazı da sözə calıyıb gəldik, Borçalını da Kəlbəcərə qatdıq. Qabil Fəxralını da bizim bu gənclərimizdən bəhəm ifalarını sizə yetirmək diləyindən gəldik, sevgili tamaşaçılar. Və söz payımızı bugün sizlərə yetirəcək. Gənc şairimiz Elməddin Nicat olacaq. Aşıqlarımızın məqam düşdükcə qarmonda müşayiət edəcək qonağımız isə Rafiq Daşkəsənlidir. Hər birinə xoş gəlmişsiniz deyirəm.
Və sözü qonaqlara ötürürəm. İstəyirəm Elməddinlə başlayaq. Çünki söz adətən sazdan öncə yaranıb. O baxımdan sözə ötürək. Yeri yol sözə verək. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, istəkli izləyicilər. Doğrudan da elin, obanın bir-birinlə yaxınlaşması ruhun könlün bir yerdən, bir nöqtədən, bir məqamdan səsləşməsidir. Mən də bugünkü gündə Borçalı və Kəlbəcər yaradıcı gənclərinin bir araya gətirdiyi üçün Çiçək xanım sizə öz dərin təşəkkürümü bildirirəm. Və mən dünyanı ağac ağac, hə adam adam sevirəm. Mən kipriyi, o xucluğu, gözləri badam sevirəm. Yaşamaq hasili ölüm, ölməyin üsulu ölüm, saçından asılım ölüm, qəribə edam sevirəm. Bir naxşam toxunası, yaxılmayan toy xınası, deyiləm səndən danası, sevirəm qadam, sevirəm. Bütün məmləkətimizi, bütün bölgələrimizi və eyni zamanda ruhu, könlü, Tanrı ilə bir səsləşən insanların hər birisi bizim sevimlimizdir. Bir daha Çiçək xanım, təşəkkür edirəm sizlərə. Sağ olun. Var olun, təşəkkür edirəm. Axarınca yəqin ki, sizdən dəyərli şeylərinizi alacağıq və haradasa o şeylər bizi hansı yönə, hansı yola kökləyəcək əminəm. Ancaq aşqlarımıza sözü ötürək, salamlaşma ustadlar sayağı kimdən möhtəşəm gəlir, birindən alaq. Yəqin ki, Yaşar Məhərrəmov. Buyursun. Çox sağ olun, hörmətli Çiçək xanım. Mən də sizlərə təşəkkür edirəm. Eyni zamanda Kəpəz televiziyasının rəhbərliyinə təşəkkür edirəm. Çox var olun, bizim bu müqəddəs sazımızı həmişə uca tutub bugün dəvətinizə görə hər birinizə təşəkkür edirəm və ömrünüzü, gününüzü saz kimi arzulayıram. Çox sağ ol, Yaşar. Ustadların salamlaşmağını istədim sənlə. Adətən ustadlar məclisə girəndə məclisi necə salamlayar? Bizi bax, o səbqidə, o yoluna salamlayır. Çox təşəkkür, onda yəqin ki, bir təzini savayla dinləyicilərin tamaşaçı. Bəlkə bir ustadnamə də gəlsin, hə? Öncə bir ustadnamə, arxasınca bir təzini savası gəlsin. Əlbəttə, çox gözəl. Nə gəlir Yaşar Məhərrəmovda? Namərdə yalvarmaq insafdan deyil. Düşmənə yaltaqlıq mərdə yaraşmaz. Öynüf desə də min yoluna ki, mənəm qəhrəman da, nərdə yaraşmaz. Hər kəs qeyrətini düşünsün əzəl. Söyüddən gül olmaz tökülər xəzəl. Abır, həya, hörmət bilməyən gözəl çəksə də üzünə pərdə yaraşmaz. Qatil də özünə deməz cəll adam. Onun istəyinə düşmənəm, yadam. Xalqın əhvalına yanmayan adam desə də şərkəm, dərdə yaraşmaz. Şəmşir məqsədinə çata yaxşıdır. Gövhəri sərrafa sata yaxşıdır. Yaxşı oğul, yaxşı ata yaxşıdır. Beveşsə xeyirdə, şərdə yaraşmaz. Eşq olsun. Yenə fırlanıb, dolanıb, hərənib Dədə Şəmşirin sözünə gəldi, işıqla nuruna gəldi. Bu dəm yəqin ki, ustadlar da məclisi açar havaları var da, açar havalardan biri gələcək Yaşar Məhərrəmovdan. Özü öz istəyinlə dedi ki, mən təcinislə başlayayım məclisi, gəlsin bir gözəl təcinisimiz. Dedi belən aşıqınan ey can deyərdin əzəldən, üzüm dönüb necə çəkim bu dərdi. A belə giləyliyəm ey o il qarsız gözəldən, bağ bəslədim güllərini bu dərdi. A belə giləyliyəm ey, gələk
qalam o ilqarsız gözəldən. Bağ bəslədim ey güllərini bu dərdi. Aşiqinə can deyərdi əzəldən. Üzüm dönüb necə çəkim bu dərdi. Gileyliyəm o ilqarsız gözəldən, bağ bəslədim güllərini bu dərdi. Hay dərdinin əyəlin azdı gəl yüzə, qəvvas könül çıx dəryadan gəl üzə. Aman təbib ey mənə qarşı gəl üzə, söylə xəstə, sənə dərman bu dərdi. Abələ yaman təbib ey, gələk. Ay, bala mənə qarşı gəlizə. Söylə xəstə sənə dərman bu dərdi. Say dərdini 50 azdı gəl yüzə. Qəvvas könül çıx dəryadan gəl yüzə. Aman təbib mənə qarşı gəl yüzə söylə xəstə. Sənə dərman bu dərdi. Deyir belə şəmşir eşqinə kitabını açara, sədaqətdən mətləf diləyin açara. A belə mərd qapısın ey möhtəc olmaz açara, mənə barat etdiyiniz bu dərdi. Abələ mərd qapısın ey, ey, aman ellər ey, möhtəc olmaz açara, maralım ey, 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 mənə barat etdiyiniz bu dərdi. Şəmşir eşqin kitabını aç ara. Sədaqətdən mətləf dilə aç ara. Mərd qapısı möhtac olmaz aç ara. Mənə barat etdiyiniz bu dərdi. Doğru.
sağ ol Yaşar, təşəkkür edirəm bu gözəl ifa üçün. Bircə söz orada məni məxsusi tutdu, elmədi, mərd qapısı möhtac olmaz açara. Nə gözəl sözdür. Gerçəkdən elədir. Tanrı heç bir mərdin açarını namərdlərə verməsin və namərdlərə möhtac eləməsin. Yaşar, sən bizim verilişdə Elməddin Nicat da sən də birinci dəfədir ki, qonaq olursunuz. Ancaq digər qonaqlarımız, yəni Haq Verdi ilə Qabil bizim verilişdə olub. O baxımdan tamaşaçıların da arzusunu, istəyini sənin ünvanına yetirim ki, yəni arzulanan aşıqsan. Və hərdən özümə də deyirlər ki, niyə Kəlbəcərli Yaşar verilişinizə dəvət eləmişsiniz? Biz də məqam yetişdi, an yetişdi. Yaşar Kəlbəcərlini dəvət elədi. Bu gözəl təzini sağlığınız üçün bir daha təşəkkür edirəm. Ancaq ümid varam ki, saz sevərlər üçün, sazın xiridarlar üçün Yaşar Məhərrəmovda növbəti ifalarımız gələcək, ancaq ustadlar sayağı gələcək. Bir balaca da bir açıqlama ver. Sən nədən bu qədər sevirlər Yaşar? Valla, mən onu deyə bilmərəm. Bilmirəm, indi görək sevirlər, sevmirlər. Bunu mən deyə bilmərəm. Ancaq yəqin ki, mən bu sənətə çox bütün varlığımdan bağlı bir insanam. Mənim fiziki sağlamlığım məhdud olmasına baxmayaraq, mən bu sənəti öz canım qədər sevirəm. Mən həmişə axtarışdayam, bu klasik aşıq havalarının axtarışındayam. Həmişə mən ustadlarımıza, belə deyək ki, haradasa çalışıram ki, ondan bir-iki yarpaq da olsa hər bir ustadlarımızdan söz öyrənəm. O taylı, bu taylı Azərbaycan aşıqları ilə müəyyən təmas qurub, bu sənətə nəsə bir yenilik gətirmək istəyirəm, yəqin ki, belə ola bilər. Həm də o öncəliklə vurguladığınız, doğrudan da klasik aşıq havalarımıza, bəlkə də belə ustalıqla yanaşdığınıza görə, bir də doğrudan çox böyük saza, sözə sayğı qoyduğunuza görə, həm də tamaşaçılar görünür, ya sazı sevənlər görünür, sizdə istədiyi havaları mı, istədiyi o ifaları mı yerli yataqlı ala bilir deyən, yəqin ki, ona görə sevilirsiniz. Və dostlarınız da sizi maşallah gözündən qoymur. Əlbəttə, hər birinə minnətdaram. Allah onlara can sağlığı, xoşbaxlıq versin. Necə də sayğı ilə sizi efirərə qədər izləyirlər, necə də sayğı ilə sizin qulluğunuzda belə deyək də dururlar ki, yəni Yaşarın ürəyi istəyən kimi o ifaları tamaşaçılara verə bilsin. Ancaq elə bilirəm ki, sən mütləq səni izləyən tamaşaçılar üçün o sinəngdə olan gözəl havalardan və sözlərdən yetirəcəksən tamaşaçı. İnşallah, əlbəttə. Gözləyirik növbəti ifaları. Elməddin Nicat, sizə gələk. Bilirəm ki, qonaqlarımız da çox gözəl, peşəkar, həm də qeyri-adi istedada malikdirlər. Hər əsinin özünün öz yolu, öz şirinliyi var. O, ancaq sizə də önəm verək, yer ayıraq o baxımdan ki, bugünkü gəncliyin içində poeziyada, ədəbiyyatda yolundan, izinlə, səsinlə, nəfəsinlə seçilən gənclərdənsiniz. Və sizə dəyərli söz adamları diqqət göstərir, diqqətindəsiniz, haqqınızda yazılar yazılır. Deməli, sizdə bir işıq, bir işartını görürlər ki, o diqqəti çəkirsiniz. Və biz də o baxımdan, o sizdə olan bir zərrə də olsa, bir damla da olsa, o işığı tamaşaçılara ötürmək diləyi ilə çağırdıq. Buyurun. Təşəkkür edirəm Çay xanım. Doğrudan da bu baxımdan mən həm yaşlılarım içərisində bəxti gətirən gənclərdənəm. Çünki, bilmədən, bu da bir taleyin bir qismətidir. Bu da Tanrının bir alın yazısıdır. Görünür, bu xoşbəxtlik də mənə düşüb. Vətəndən uzaqda düşsə də belə bu xoşbəxtlikdir və bununla mən qürur duyuram. Respublikamızın çox önəmli söz adamları, yəni bugünlər Azərbaycan poeziyasının, Azərbaycan ədəbiyyatının sütunları, məhəng daşları sayılacaq şəxslər mənim çox yaxın dostlarımdır. Məni onlarla dost edən hardasa eşitdikləri bir misram mı olub, bir şeirim mi olub, ondan sonra o böyük insanların böyüklüyü həmişək kimi öz yerində qalıb və mənə qarşı bir, necə deyirlər, ustad əlini uzadıb, böyük əlini uzadıb və həmişə nəzərlərində saxlayıb. Və bu dostluqdan qürur duyduğum qədər də çox məsuliyyətlidir. Respublikanın bu qədər çəkili, bax, məsələn, Məmməd İsmailla, Məmməd Aslanla, Rüstəm Kamalla, Musa Yaqubla,
Yəni bunlar Azərbaycan ədəbiyyatında bir növ çox böyük bir məsuliyyətdir bunlarla dostluq eləmək də və bunların qarşısına hansı sözlə çıxmaq və nəyi necə demək də çox böyük bir məsuliyyət tələb eləyir. Nədən tartışlarınıza, öz yaşıtlarınıza yox, məhz özünüzdən böyüklərə, ustadlara belə yön alırsınız, daha çox onlarla? Vallahi yəqin ki, ustadların bu böyüklüyündən irəli gəldi. Onlar mənə diqqət qayğını elə şəkildə göstərdilər ki, elə istər-istəməz özüm mən də istədim artıq onların o diqqəti, qayğısı məni onlara doğru daha çox çəkdi. Onlarla təmasımı daha artıq və sürətli şəkildə elədi. Və bu baxımdan da həmişə otaylı butaylı Azərbaycanda da, eləcə də Türkiyədə də müəyyən ədəbiyyat adamları ilə ilişki qurmaqda da bu adamların çox böyük dəstəyinə nail oldum. Və haradasa uzun illər belə demək, dilimizin əzbəri olan Bahaddin Qaraqoç, Əbdürrəhim Qaraqoç xəyalımız idi ki, biz onları görə bilərik, görə bilmərik. Amma bu xəyalımın biri Məmməd Aslanın sayəsində gerçəkləşdi. Mən Bahaddin Qaraqoçla çox yaxın dostluq ilişkimiz oldu, dostluq münasibətimiz oldu. Və hətta onu da xatırladım ki, yəqin ki, internet üzərindən verilişimizi izləyəcək. Həmişə o sizin verilişi izləyir və həmişə təəssüratlarını bölüşür. İncə veriliş başlamışdan sağlığında çox sevindim ki, mən Əbdürrəhim Qaraqoçun özündən danışa bildim. Nə bəxtəvər sizə. Nə bəxtəvər sizə. Mən görə bilmədim. Çox heyflər ki, mən Əbdürrəhim Qaraqoçu görə bilmədim. Və verilişimiz başlamazdan biraz öncə inan təsadüfə baxın, internet üzərindən bir söhbətimiz oldu. Və onun da salamlarını bütün Azərbaycan tamaşaçılarına və başda Çiçək xanım olmaq şərtilə bütün Azərbaycan tamaşaçılarına və biz də bütün bu günkü heyətimiz adından elə Bahaddin Qaraqoçu bütün Qaraqoçların nəslinə hamısını salamlayırıq və saz sovqatımızı sizə göndərəcəyik dəyərli ustad inşallah internet üzrə bizi izləyərsiniz. Buyurun. Və bu baxımdan çox özümü xoşbəxt hesab eləyirəm. Yəni bu cür, amma bu bayaq dediyim kimi bu xoşbəxtliyin içərisində həddindən artıq ağır bir məsuliyyət var. Bilmirəm, Tanrı qisməti, alın yazısı, bu şeir haqqdan gələn bir səsdir. Əgər haqq nəsə pıçıldayırsa və mənim yazdıqlarımın məndən böyük o, ulu ustadların könlünü çəkə bilirsə, demək hardasa Tanrının da nəzəri var bizim üzərimizdə. Siz ustadlarla yəqin ki bir yerdə olmağınız, çox güman ki sizin cəmiyyətdə formalaşmağınıza, yəni xarakter kimi formalaşmağınıza çox böyük rolu olar və üstə gəldə ki kamilliyə doğru çox təsəvvür edib, əlbəttə bu elə məntiqi şəkildən ilk baxışdan görünür. Təsəvvür edəsiniz ki Məmməd Aslanla, Məmməd İsmaillə oturub hansısa ədəbi müzakirələri aparmaq və şeirində olunan, işlətdiyin sözün səhvliyin, düzlüyün öyrənmək hara, öz həmyaşıdlarınla hara. Öz həmyaşıdların sənin nə dərəcədə görə biləcək, görə bilənlərimiz də var. Amma onların gördüyü daha yaxşıdır. Onlar elə bilginlə artıq oturuşmuş fikir söz adamlarıdır. Və onların göstərdiyi yol bir ağ yoldur, bir şaman yoludur, bir saman yoludur. O yollara düşdüyümüzə yəqin ki, çox şükür eləyirsiniz ki, nə yaxşı ki, nə mutlu bizlərə ki, biz o ustadları görürük. Bəli, bugün Məmməd Aslanla. Mən ilk şeirlər yazanda, valla əvvəllər çox çəkinərdim. Ya Məmməd İsmaila göndərməyə, ya Məmməd Aslana zəng vurub deməyə ki, mən bu şeirimi oxuyum, qulaq asasız. Amma indi artıq vərdiş halını almışam. İlk oxucularından, əgər onlar qəbul eləyərlərsə, məqbul sayarlarsa, hansısa bir çapa, internet səhifələrinə və yaxud da qəzet, jurnal səhifələrinə göndərərək. Publikaya buraxarsınız. Yox, əgər onlar bəyənmədilərsə, demək uğurlu alınmayıb. Aha. Bu doğrudan da sizin elə yaşlarınız içində xoşbaxt tərəfinizdir və mən əslində o gəncləri sevirəm ki, doğrudan da kamil insanlarla, ustadlarla, ədəb ərkanı, sənəti oturuşmuş insanlarla oturub duran gənclərə özüm necə deyim axtardığımdır, yəni pərəstiş eləyirəm elə gənclərə ki və o gənclərdəki o ustadların yanında öz yerini, öz səsini, öz nəfəsini qoruyur. Yollarsa doğrudan o təqdirə layiqdir. Və o baxımdan da yəqin ki şeirimiz sözümüzü tamamlayacaq və sözə yer, saza yer. Arzuların boyatısan, bülbül boyda bayatısan, böyüyürsən boy atırsan şirin dastan olan yerdə. Yad seyrəngah qərib seyir, səyir atım qərib səyir, adam elə qərib seyir eldən dostan olan yerdə. Söz kök atıb nəsillənir, dil köhlənir, dil simlənir. Adam bənd-bənd dil simlənir Məmməd Aslan olan yerdə.
və yaxud da mən ümumiyyətlə Azərbaycanda Kəlbəcərdən sonra sevdiyim iki nöqtə var. Bir incə dərəsidir ki, cəmaatı Kəlbəcəri və öz doğulduğum kəndi xatırladır. Yoluna keçəndə, ay adam, hara gedirsən, evə gəl. Və bir də əsrik dərəsidir ki, təbiətcə Kəlbəcəri oxşayır. Bilmirəm, səni onlar o Kəlbəcər oxşadığına görə çəkir. Ancaq inanmıram oxşadığına görə, yox, orada sizi ruh çəkir. İncə dərəsi sözsüz ki, müqəddəs bir ocaqdır. Hacı Mahmud Əfəndinin ruhu orada uyuyur. Və eyni zamanda İncə dərəsinin çox sevdiyim şairləri saat orada... Bəli, mən bilirəm ki, o ruhdur sizi ora aparan. Və əsrik dərəsində də Məhəmməd İsmail ruhudur, çox güman ki. Məhəmməd İsmail, demək, bir il öncə yaz idi. Hər yaz mən ora gedirəm və ustadın doğulduğu ocağı ziyarət edirəm. Və orada da getdik, gənclərdən bir neçə yoldaşlarla getmişdik. Və ustada oradan, axşam evə qayıdanda ustada bir şeir göndərdim. Gözəl də bir şeir alınmışdır. Əvvəldən taleyi kür idim özüm. Baxıb göz yaşıma kiridim özüm. Açıb doqqazının kilidin özüm qapına gəlmişəm. Məmməd İsmail. Bir salxım yarpağın dərif söyüddən. Seçdim öydünü yüz-yüz öyüddən. Alıb sorağını qərif zeyddən qapına gəlmişəm. Məmməd İsmail. Kim saldı arıya bu ayrılığı, illər böyüdübdü o üç aylığı, tapıb gətirmişəm itən yaylığı, qapına gəlmişəm. Məmməd İsmail, açdım zirvəsini qarlı bələnin, biri də mən oldum sana gələnin, yayınıb gözündən ağaç dələnim, qapına gəlmişəm. Məmməd İsmail, bu qoca palıtda qeyrət dili var, bu dağda dərədə heyrət dili var, bir nərgiz dindirdim, Məmməd dili var, qapına gəlmişəm. Məmməd İsmail, keçmiş gələcəkdə qalan o qızdan, telegram gələcək sana birazdan, çıxıb Kəlbəcərdən, durub Tovuzdan qapına gəlmişəm. Məmməd İsmail, ötən yaz bilmirəm, bilmədim, bu yaz oxşuyur, bu sənli abhava avaz oxşuyur, əsrik Kəlbəcərə biraz oxşuyur, qapına gəlmişəm. Məmməd İsmail, Məmməd İsmail da, Məmməd Aslan da və eyni zamanda digər ustadlar da mənim üçün bu cür artıq içimdə bir sözə çevrilib, Tanrının dərgahına mənlə bərabər, ruhumla bərabər uçan ruhlardır, uçan şəxsiyyətlərdir, fikirlərdir. Yar ol dərd bilənə, yar olanda da, yoluna göz diksin yorulanda da, eləsinə vurul vurulanda da, desinlər, ay Məmməd, əla gözəldir. Məmməd İsmail, sizin könlünüzə, ruhunuza, şeirinizə vurulan gözəllərdən bir saz ovqatından salamlarımızı göndəririk. İnanıram ki, Türkiyənin Çanakkale şəhərində mütləq bu elişimizi də izləyəcəksiniz. Sazımız gəlsin, Haqverdi Kərəmoğlundan, məxsusi olaraq ustad şairlərimiz üçün. Thank you.
Demə qabar-qabar. Cadar-cadardı, ver sıxım sinəmə gülərlərini. Görürəm təzəcə yüyüb gəlirsən, ala dəsmal verim siləllərini. Şəhri çəməndə, şəhri çəməndə, boy qadan alır. Əgər ki, ixtiyar olsaydı məndə, tərlan balaman eyləm. Bələrdim qızlar. İnək də sağıbdı dumanda, çəndə. Nərciz də yığıbdı şehli çəməndə. Əgər üçün ixtiyar olsaydı məndə, bəzərdim qızıla biləllərini. Qabanlıq vaxtından kətibə düşür, qarlıq bacaldı. Biləllərəm, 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 biləllərəm. Qarıya cəhdin, ey belə bəhdi, qara gəlmədi. Qarıya cəhdin, ey bəhdi, qara gəlmədi. Qonca qismə doldu. Qara gəlmədi. Qara gəlmədi, qara gəlmədi. Xara gəlməndi. Bəhmədəm, bəhmədəm yadıma o bədən düşüb. Cavanlıq çağlarım keçib ötüb. Ürəyin oduna saçadan düşüb. Qocalıb, qaralıb iləllərimi. Də
Təşəkkür edirik haqq verdi sizə qarmon çalanımız Rafiqədə. Bu sizin üçün ekspromt idi. Bilirəm ki, siz bizim ötən verilişlərdə olmuşsunuz və bu dəfə gələndə dediniz Çiçək xanım nəsə bir yenilik eləyək. O mümkündürsə qarmonla çıxaq. Mən də bir iki dəfə bizim verilişlərdə olub qarmonla sazın sintezini görmüşəm. Hər halda dəyər tamaşaçılar verəcək. İnanıram ki, daha gözəl ifalarınız gələcək. Əgər bu gün seçim sizdə mümkün olursa bir saz ifanızı bizim üçün də tək verərsiniz, yəni qarmonsuz. Çünki tamaşaçılar, yəni bizə ustadlar da baxır, deyəcəklər ki, nə təhər oldu ki, o gözəl barmaqları bizə tək sazın özünü yetirmədi. Əgər mümkün olarsa, yenə seçim özümüzdədir. Və sözümüz varsa, buyurun, sizin də ürək sözlərinizi ala bilərik. Ya siz sözünüzü sazınızla deyirsiniz, yoxsa? Birinci əvvəla, Çəxan, sizin verilişi. Təbrik edirəm. Çox gözəl verilişdir, baxımlı verilişdir. Allah canınızı sağ olasın sizin də ki, bizə kimi başda ustad deyərdim mən buna. Aşıq Yaşar. Gənclərin ustadı deyək daha. Aşıq Yaşarın haqqında bayaq danışdınız. Dediniz, sevilmək nədən irəli gəlir? Mən Allah rəhmət eləsin, Dədə Şəmşir ustadımız. Dədə Şəmşirin səsini bizə az da olsa Aşıq Yaşar bizə çatdırır onu. Qonaqlarımıza, Elməddin müəllimə, xoş gəldin. Təşəkkür edirik, var olasınız. Saz havasından nəsə bir Elməddin bir şeirdirsin, köhlənək, yaxşı məqam gəldi. Deyir səni təkəm otaqda, götür mənə bir şeir yaz. Bax, qulaq asma ağlına, gör rəyin nədir, yaz. Yaz ki, baxıb pəncərədən, xəyallarına dalmışam, orğun-orğun baxışımla sən gedən yolda qalmışam. Biz çatmaq istədiyimiz müsalların üzü dönük, aparır geri qaytarmır bu yolların üzü dönük. Sıyrılıb əldən haviyam, göylərə uçan gələrsən, o gün getdiyin yolu qayıdıb açan gələrsən. Çağır da alım əlimə, yolu quca-quca gəlim, ayağım yerdən üzülsün, yolla uça-uça gəlim. Gözlərim səni axtarır, ay gözü mənsiz yol çəkən, bilirəm nədə darıxmaq, bayaqdan otaqda təkəm. Səndən eşq nədə istəmək? Sən dünya boyda bir eşqsən, payızda ayrı sevdasan, yaz ilə yayda bir eşqsən. Şəbnəmsən yarpaq üstündə, nəğməsən dodaq üstündə, adamsan torpaq üstündə, həm də ki göydə bir eşqsən. Dinirsən insan dilində, din məhzəb iman dilində, göynüyüb kaman dilində, yandıqca neydə? Bir eşqsən. Hər nəymiş əvvəlisi, bilinmədi bilməlisi, mən bu nisbət eşq dəlisi, sən də bu qayda bir eşqsən. Təşəkkür edirik. Barmaqlarına sağlıq. Çox sağ ol. Heç istəmirəm. Sazdan və şeirdən ayrılaq. Elməddin, siz bizim verilişlərə baxan daimi tamaşaçılarımızdansınız və izləyirsiniz. Bilirsiniz ki, ədəbiyyat aləmində, poeziya aləmində imzanız gənclər içində seçilməyinə baxmayaraq, ancaq bizim tamaşaçıların hamısı, demək olmaz ki, o dərgilərin hamısını izləyirlər, o internetdən mi, Facebookdan mi izləyirlər. Bəlkə də 50-50-yə deyərdim, Elməddin Nicatı tanımır, düzdür. Elməddin Nicat özünü istəyirəm şeirlərinə tanıtsın. O baxımdan məqam düşdükcə şeirləriniz deyərsə, Elməddin Nicat üçün şeir hardan başlanır, harda bitir və şeir kimin məhsuludur? Nəyin məhsuludur? Şeir bir səsdir, Tanrının qulağımıza pıçıldadığı bir səs. Şeir ruhun və könülün məhsuludur. Şeir düzdür, şeir yazmaq üçün elmli olmaq da vacibdir. Yəni, müasir dövrdə, müasir dünyada yəni, elmin də yolu var. Amma şeir sırf Tanrıya məxsusdur. Şeir yazmaq, Tanrıdan səs almaq, səs duymaq kimi qiymətləndirirəm mən bunu. Əgər hansı şeirin uğuru alınırsa, demək Tanrı həmin gün sənin qulağına çox yaxşı bir səslə pıçıldayıb. Şair öz içini mi oxuyur, yoxsa haqdan gələn pıçıltıları oxuyur? Yo, şairin içini, yəni sözün əsl mənasında şairin içini elə haqq gözü ayarlayır.
və həm o içindən gələni oxuyur. Tanrı elə şairin içi ilə müəyyən demək istədiklərini bəlkə də o xətlə, o səslə çatdırmaq istəyir. Və sözsüz ki, Tanrıdan şeir o qədər müqəddəs, söz çox müqəddəsdir və bunun müqəddəsliyinə heç kəsin yəqin ki, şübhəsi yoxdur. Bu, Tanrı işidir, Tanrı məqamının işidir. O, daha yuxarı mərtəbənin, daha yuxarı məqamların səsləyişidir. Siz, bax, bu şeir anlamında, poeziya anlamında bir halda ki, Tanrıya doğru yön aldıqsa, Yaradanın verdiyi insana iki qol, yəni iki qanat verir. Onun biri istedad sayırıqsa, yaradıcı adamlar üçün, şairə üçün, o biri qanadını nədə görək? O biri qanadı istedadla zəhmət yarıdır. Zəhmətə qatlaşmasan, hər bütün sahələrdə olduğu kimi şehirdə də. Zəhmətə qatlaşmasan, canına bir balaca cəfa verməsən, gecə saat 3-də, 4-də yuxun, o deyir, halal yuxuna haram qatmasan, doğru, dürüst nəsə bir şey ortaya qoymaq olmur. Və onunla bərabər tək o fiziksəl durumlarla yox, eyni zamanda şair özü özlüyündə, söz adamı özü özlüyündə öz həm yaşıdlarını özündən balacalardan böyüklərə doğru çox sayğı və diqqətlə izləməlidir. Şeirdə ən mühüm bildiyiniz nədir? Yəni, fəlsəfilikdir, ruhdur, obrazlıqdır, istedaddır. Şeirdə nədir ən çox? Yoxsa məhəbbətdir, eşqdir, sevgidir. Bax, bu şeirin canı, özəyi nədir? Əslində şeirin canı, özəyi düşdüyün ovqat və demək istədiyin sözdür. Ola bilər ki, elə bir yaşında elə bir sevgi şeiri yazarsan ki, heç kəsin onu səndən gözləmədiyi bir şeir olar, amma o hər kəs üçün çox dəyərli bir söz olar. Elə yaşında elə bir fəlsəfi bir şeir Tanrı pıçıldayar qulağına ki, sən onu o yaşında yazarsan və səni o fəlsəfi düşüncənin, belə deyək ki, tələbkarları, onun axtarışçıları səni elə o yaşından daha yaşından böyük kimi qiymətləndirə bilərlər. Şeir ümumiyyətlə, düşünəndə ki, bu ümumiyyətlə, şeir yazan mənim anlamımda fikirləşmir nəyi necə yazacaq. O söz gəlir, o səs gəlir, biçilir boyuna və hansı donda dünyaya gəlirsə, hansı donda doğulursa, məncə elə o cür olur. Bir də bir nəfəsə yazılan şeirlər müqəddəs olur. Şeir məncə 2-3 dəqiqənin müddətində yazılan şeirlər daha uğurlu və daha səlisdə olurlar, mənim düşündüyümə görədir. Şeir bir nəfəsə yazılanda gözəl olur. Sonra o şeiri üzərində işləmək necə, cilalamaq necə? Sözsüz ki, bu cilalamaq vacib bir şərtdir, o sonraki bir mərhələdir. Hansısa bayaqları dediyim kimi, ustadların bəyənmədiyi bir söz olar ki, o söz həmin səslənişdə deyilişdə səs olaraq qulağına xoş toxuna bilər. Amma sənin həmin vaxt ifadə eləmədiyin fikri, ifadə eləmək istədiyin fikri ifadə eləməyə bilər. Və o ətrafındakı, yəni oxucunun, sağlam oxucunun və eyni zamanda ustadın gənc yaradıcı insana bax bu nöqtəyi nəzərdən vacibliyi öndədir. Yəni gəlişi, səsi xoş, gəlişi xoş görünən sözlər ola bilir ki, işlədirik və bununla mən şəxsən öz adıma deyirəm, çox rastlaşmışam. Yəni xoşum gəlib o sözü işlətmişəm hansısa bir şeirdə, amma məndən böyük ustadlar bu sözü belə işlətsən daha yaxşı olardı ifadəsi məndə hər şeyi. Həm özümdə, içimdə o söz haqqında fikirləşdiyim bilgiləri təzəliyib, həm də o necə deyərlər, bir növ insan daxilən bir format olunur, təzələnir. Ruhumuzu təzələyən, bax bu dəm o tələbkar oxucuların tələbinə uyğun hansı şeiri yetirərdiniz bu məqam sazın axarından? Ölümdən qabaq adamda ümid sınır, səbir ölür. Ağaclar tək-tək qırılır, adamlar da bir-bir ölür. Sən bildiyin o nə sirdir, o sir var ha, bir sətirdir. Məni öldürüb bitirdi, özü məndə bitir, ölür. Varmı qohum yadın olan, sən nə sənmiş qadın olan? Baş daşında adın olan içimdə bir qəbir ölür. İçimdə bir qəbir ölür. Tanrının verdiyi ömrü, talihin qəsdin yaşadım. Bəzən coşdum haylı, küylü, bəzən də sustum, yaşadım. Dünyanın dar dalanında düz çıxdı tər davanımdan, məni sancan ilanın da quyruğunu bastım, yaşadım.
səni sevdim, səni qəstən. Çıx könlünə, məni səstən. Ürəyimdən gələn səstən özümü astım, yaşadım. Eşq olsun. Şeir necə deyilməlidir? Elə şeir dilində. Şeiri bəzən hayqırtı ilə, qışqırtı ilə, ya səs emosiyalarını qatmaqla deyirlər. Və adətən şairlər özləri şeirini pafoslu şairləri demirəm. Bunlar biraz qışqıra-qışqıra. Ancaq elə şair sanki pıçıltı ilə deyirlər. Əslində sizə... şeir pıçıltıdır bayaq dediyim kimi. Elə şeirin dili pıçıltıdır. Elə şeiri şeir dilində desək, mənə gəlir ki, bütün oxucularda, dinləyicilərdə o şeirin mənasını, məğzini daha aydın başa. Əl-qol hərəkətləridir, səs ucalıtmalardır, səs dəyişmələrdir. Səs dəyişmələr, əylmək, qalxmaq, nə bilim, nələr-nələr. Məncə, getmir də şeir. Şeir Tanrıdan bir boyda, bir ölçüdə doğulur. Və elə şeirin şeir ölçüsündə demək, şeir səsi ilə demək, pıçıldayaraq demək daha əsasdır. Həm də şeirdə özündə bir musiqi olduğuna görə, elə bil bir zümzümə olduğuna görə, pıçıltı olduğuna görə şeir sanki mənim özümə də məsələn şeir pıçıltı ilə deyiləndə, zümzümə ilə deyiləndə, o musiqi ilə deyiləndə özümə ləzzət eləyir. Elməddin Nicat öz şeirini deyəndə özünə razı qalır, öz səsində, öz nəfəsində öz şeir. Yoxsa kimlərsə? Mən elə bilirəm, özümə, qulağıma öz səsim pis çatmır, amma çox yerlərdə müəyyən o tələbkar dostlarım var ki, şeirin dediyəndə müəyyən səhvlər tutur. Deyir ki, yox, bunu düz demədin, bu sözü düzgün işlətmədin. Və yaxud da bir də görürsən, biz şeiri adətən tələffüz qaydası ilə deyirik və bir ədəbiyyat nəzəriyyəsini çox mükəmməl bilən bir ədəbiyyatşünasmı deyim, ədəbiyyatı bilənmi deyim, yox deyir, tələffüz qaydalarını demin, sən gərək ədəbi dildə danışasan, şeiri də elə yazdığın kimi oxuyasan. Yəni, bunlar da olur, valla bilmirəm, yox, yəqin ki, razı deyiləm. Yəni, hər dəsa şeiri daha yaxşı çatdırmaq lazımdır. Şair özlərində yaxşı şeir yazmağa çalışdığı kimi şeirini yaxşı deməyə də ona da çalışmalıdır. Bəli, doğrudan da aşıqlarımızda da bu belə bir hal yaşanır. Adətən elə aşıqlarımız qəbul olunur. Şeiri iliyə qana hopa hopa deyən aşıq yaşar. Bəli, əlbəttə. Aşıq ki, şeiri cana yeritmədi. Bəli, bəli. Adətən elə aşıqlarda qəbul olunur. Və mən sadalayaram da o aşıqlar. Bəlkə də heç aşıqlar çoxsu, heç o aşıqlar deyir ki, hə, nə var ki o aşıqda? O aşıqda bax, o var. Sözü hopdura hopdura iliyə qana işlətmək var. Bax, o baxımdan, bəli. Bir də Çiçək xanım, aşıqlarda, mən əsl aşıqları nəzərdə tuturam, yəni aşıqlar sözü elə gözəl seçir ki, yəni hər havanın özünün bir rəhdən gələn sözü var. Məsələn, hər dəmə elə seçmirlər. Yanıq kərəminə oxunan bir sözü cəlliyinlə oxuya bilmərsən, bu mümkündür. Düzdür. Əslində cəllidə şən söz olmalıdır. Məsələn, Dilqəmidə qəmli notlarda yazılmış sözlər olmalı. Sarteldə necə ustad? Sarteldə məhəbbətdən, təbiətdən gedir, gözəl. Dağ, dedim, dağlardır da. Sartel vəsf. Bəzən deyirlər ki, Sarteldə qəm havası oxunmalıdır. Ancaq Sarteldə doğrudan da eşqdən, gözəllikdən oxunanda daha gözəl olunur. Bəli. Bəlkə belə aşığımız elə gözləyir bizi. Bir hala alaq, görək hansı kökə köhlənib. Aşıq Qabil Fəxralı, çox gözəl səsi, nəfəsi olan gənclərimizdən biri deyilmədi Nicat. Şeirinizə uyğun, nəfəsinizə, ruhunuza uyğun da aşıqlar yığmışam sizin üçün. Və inanıram ki, o ovqat sizi köklü verilişin bilirsiniz, sonuna hanım, qədər aparacaq. Doğrudan da çox düzgün seçim eləmişsiniz. Hər halda mən öz adımdan deyirəm, yaşda böyük ustadlarla otursaydım, həm yaşda Yaşarla da biz uşaqlığımızdan Yaşarı tanıyırıq. Demək, Haqverdini də tanıyıram, neçə illərdə tanıyıram. Qabil qardaşımızı da indi tanış oldum və haradasa o, belə deyək, yaş eyniliyimiz aramızda səmimiyyətin daha geniş yayılmasına səbəb oldu. Yəni, bu baxımdan çox rahatam. Arına görə yaş baxımdan cəmləyirəm ki, ancaq istedadlılar. Doğrudan mən istedadlı olan gənclər çox sevirəm. Və mənim də borcumdur bir aparıcı kimi o istedadlarımıza yön, iz vermək televiziya ilə verişlərimizdən aşıq qabil. Nə gəlsin, borçalı havalarımızdan gəlsin. Thank you.
köla balamı. Gözünü yormadım gələcəm anam gələcəm. Yol gözünə durmadım gələcəm anam gələcəm. Saxla yurt yerinə köhlə saxla bir yatımlı layla saxla gələcəm anam gələcəm. Shut up.
Köh suyunu daşana dəy, qazan qaynar düşənə dəy, yayma xəngəl büşənə dəy, gələcəm anam gələcəm. Təşəkkür edirəm ha qabil sənə də. Bu ifandan öncə sənə söz payı ayırmadım. Ancaq tamaşaçılarla bu da məqamdır ki, sən də ürək sözlərini bölüşəsən, salamlaşmanı eləyəsən. Yəqin ki, könlündən keçən sözlər var. Buyur, səni də eşidək və bunlar baxmayaraq ki, hamısı yığışıb Kəlbəcəridirlər. Mən sənin tərəfindəyəm, mənim ruhum Borçalı ruhudur. Odur ki, mən sənin tərəfdənim. Gəlsin. Çox sağ olun Sıçan xanım. İlk öncə sizi və hörmətli tamaşaçılarımızı salam edirəm və sizin verilişi təbrik edirəm və sizin Kəpəz televiziyasına çox minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, bizi bugünkü gözəl verilişə dəvət eləmişsiniz və həmçinin də gözəl qonaqlarla bir yerdə minnətdaram. Sağ olun ki, biz gəncləri çağırırsınız, yaşadırsınız. Yəni istedadlı gənclərimizə biz borcluyuq. Sənin avazın, nəfəsin Borçalı nəfəsidir və bizim də ruhumuz, canımız Borçalı ruhudur və o baxımdan bəlkə də tamaşaçılar ya burada əyləşənlər bilmirəm, ancaq mən özüm şəxsən Borçalı ruhundan. Borçalı kəmandarı xatırlatdı bizə. Düzdürmü ki, xan kəmandar. Bu adətən Borçalıların hamısında kəmandarın ləmsi var, nəfəsi var və kəmandar yoldur. Qəribədir, sizdə niyə hamınızın səsiniz kəmandarı? Hətta qadınlarınız da Nərgilə gəlmiş, Nərgilə xanım. Ha. Onda da boğaz ləmsi, eynə xan kəmandar boğaz. Bu kişi nəfər iliyinizə, qarınıza işləyibsə. Məktəb yaradıb da. Bəli, məktəb yaradıb. Böyük bir məktəb yaradıb, bəli, ustadlıq odur. Ustadlıq odur, böyüklük odur ki, arxasınca böyük bir ordu ordusu gətirə bilir. Ordu gəlir. Və dediniz, ayrı seçkilik mənasında işlətdiniz o sözünüzü, mən qəti razılaşmıram sizdən. Mən burdan Nurafiz Hüseynliyə, Nərman Əbdurrahmanlıyə salamlarımı göndərirəm. Onlar mənim çox yaxşı dostlarımdır, dəyərli dostlarımdır və Borçalıdandırlar. Mən Səməd Qaraçöpün özüdür. Sən niyə seçsəm? Onda mən də həmi Dormalıya göndərəm. Və mənim qarışlıqda, özü həmişə qarışlıqdır. Xəqani qarışlıqdır. Deli qırısı, ay çiçək, qarışlıqınlar. Qəriflikdə, qürbətdə qalan qardaşım, xəqani qarışlıqdır. Mən də salam verirəm qardaşım buradan. Çox yaxın qarışlıqdır. Elə Qabilin də ifası onlar üçün hədiyə olsun. Onlar üçün qoy hədiyə olsun. Həqiqətən də ruhumuzun, könlümüzün dostlarıdır onlar. İstər Xəqani müəllim, istər Nərman Əbdurrəhmanlı çox böyük yazıcıdır. Çox böyük yazıcıdır. Və Nurafiz də ki, bambaşqa bir şairdir. Bəli, tamam, ayrı bir dünya. O da şair də olub. Başqa çox işlər görür, çox işlər bacarır, amma şairlikdən başqa iş nə? Deməli, Nurafizdən danışdım, tamam fikrim ayrı yerlərə getdi. Ancaq bilirəm ki, söhbət haçalanar əgər o qardaşlarımızdan danışsaq. Qoy, bir az önə bərdən bəri qayıdaq, çünki yolumuz uzaq düşəcək. Qabil oxuduğu sözlər İncə Dərəsində Mübariz Qaragözlünün sözləridir. Mübariz Qaragözlü də bizim dostlarımızdandır. Elə salamlayırıq buradan, o sözün şərəfinə salamlarımızı göndəririk. Qaragözlü Mübariz sizə. Və İncə Dərəsi, yenə gəldi verilişin bir tərəfi İncə Dərəsində çıxdı. Belə də olanda deyirlər ki, Şəxam yeri pərəsi deyirlər. Qardaş, mən tam razıyam İncə Dərəsindən, elə haradasa belə bir efir məkanında, istər dostlara söhbətdə, biz həmişə çox İncə Dərəsindən söhbət edirik. İncə Dərəsi tək o müqəddəsliyi ilə, belə deyək, bir coğrafi mövqe olaraq, məkan olaraq müqəddəsliyi ilə yox və mənim dostlarım sarıdan İncə Dərəsi mənim üçün önəmli bir yerdir. Təsəvvür edin, Məmməd İlqar, Məmməd Dəmirçoğlu, İbrahim İlyasdır. Buradan əfəndimə salamlar olsun mənim. Elnur Əslan bəylidir. Və çox Mübariz Qaragözlüdür, Fəridə Ləmandır. Yəni, mən bunların hamısını bir-bir, bəlkə də unutduqlarım da var. Amma o dərə mənim üçün Rafael İncə yurtdur ki, hansı ki, Rafael İncə yurdu İncəlilər öz adına çıxıb, o Kəlbəcərlidir. Çünki Kəlbəcərdə doğulur. Onu da bilir. Elə olanda onda Rafaelin başı qardaşıqma da deyirlər ki, sən Kəlbəcərlisən. Belə deyək, İncə Dərəsindən əgər gəldiksə, onda İncə Dərəsində bir irfanlıq var, bir irfan işığı var və sizin də şeirlərinizdən o irfan işığı boy götürür, boy qaldırır, görsənir o irfan işığı. Ancaq haradasa o nəfəs, o işıq görünsə də, elə bil ki, Elməddi Nicat hələ o irfan şeirlərini hələ tam yetirmir.
Yox, hələ mən heç o sahədə özümü hiss eləmirəm də belə deyək, hardasa sağ olun. Çox o belə deyək, o xəttə yaxın bilməyin özü ən böyük dəyərdir. Yəni o mərtəbəyə yaxın bilməyin özü çox böyük bir dəyərdir. Valla çalışaram, istəyərəm olum. Yəni içimdə elə bir his var. Yəni türkün ruhu, türkün nəfəsi elə Rufan nəfəsidir. İstər Yunus Emre'dən, Mövlana'dan yönü bu yana və sazımızdan yönü bu yana sazın özü elə Rufandır. Yəni saza köhlənə bilənlər, sazın səsinə sehirlənə bilənlər hər halda biraz da yaradıcılığa meyli olan və bu işlə məşğul olan adamlar hardasa istəyər və mən də çox istəyirəm. Mən də çox istəyirəm. Yəni o mərtəbəyə, ən azından o mərtəbənin astanasına belə qədəm qoya bilmək həddini. Tanrı qismətində varsa, alın yazımızda o da varsa çox məmnun və mutlu olarıq. O işartılar görsənən şeyləriniz hansıdır ki, nədən hiss eləyiblər? Mən istəyirdim o irfan işartıları görünən şeylərinizdən alım. İçimdə hərlənən adam, çölü daşlama, daşlama, yoluna sərdim ümidi. Əzib xışlama, xışlama, tabımı çəkmə sınağa, sınaqlardan üzü ağam, göz ondan qoyma uzağa, məni boşlama, boşlama. Tüsü var seyrəyahın, çuxasını sıyrağahın, könlüm güllü seyrəngahın, qarda qışlama, qışlama. Oxşarıq qonaşa qanada, gəl də yetək bir munada, tuturuf durma inada, yenə başlama. Başlama. İçinizdə hərlənən adam şeirini dediniz. Bu adam hərdən ümidlərinizi xışlayır. Xeyriyə işləyir, şərə işləyir bu içinizdəki adam. Nədən hər halda içimizdə, içimizdə gəzdirdiyimiz o mən yəqin ki bizi daha yaxşı tərəflərə çəkmək istəyir. Bəlkə də bəzən də müəyyən qurduğumuz xəyalların hansınsa belə də faniliyini o bizdən qabaq görür və onun üzərindən keçməyimizi istəyir. Bəs nədən hərdən ümidlərinizi xışlayır və içindəki o mənə bir necə deyim, imdad deyim, bir ərz deyim ki, yəni ümidlərimi xışlama içimdəki adam. Bəlkə hərdən şeytan feilinə də uyur. İnsanın hardasa fizioloji baxımdan insan təbiətlə eyniliyində bir balaca fərqlilik var. İnsanlar təbiətdən nəfəs alırlar, təbiətlə doğulurlar, təbiətlə qaynayıb qarışırlar. Amma hardasa insani keyfiyyətlər, insani yanaşmalar, insani yaşamlar bəlkə də biraz fərqliliyə insanı çəkdiyi üçündür. Bəlkə də hardasa insan öz İçinin səsindən çox, bayaq sizin qeyd elədiyiniz kimi, bir yolundan sapmalarla üzləşir. Üzləşmək istəmir deyək və yaxud da üzləşirmi deyək, amma özünün hiss eləmədiyi, amma o daxilindəki adam və o içindəki adam həmin o yoldakı ümidlərini elə əzib xışlasa yaxşıdır. İçimizdəki mənlə gördüyümüz bu mənin arasında fərq varmı? Gördüyümüz kimsiniz? Məncə də yox. Elə tanıyanlar bunu biraz təvazökarlıqdan uzaq düşməsin. Mən necə görünürəmsə elə eləyəm. Məni zaman yaş baxımından dəyişəcək. Xarakter baxımından, yanaşma baxımından fikirlərimdə yanlışlıqlar ola bilər. Amma necə görünürəmsə eləyəm. Xoşunuza gəlməyən cəhətiniz nədir, elmədir Nicat? Nədir sizin özünüz, bağışlamadığınız xarakteriniz hansıdır? İstərsiniz ki, sizdə olmaz. Biraz adamlara tez inanıram. Hansı ki, zamanın tanımaq istədiyin adamın, yəni zamanın ehtiyacı olduğu halda daha çox yaxın buraxıram. İnamınızdan vurulmuşsunuz? Vurulmuşam. Sazımız dillənsin. Dillənsin. Bu ovqatdan uzaqlaşaq. Yaşar Məhərrəmov, bizi ayır bu ovqatdan. Apar o könlümüzün gedə biləcəyi yerlərə qədər apar, sazımızın səsinin çata biləcəyi məqamlara apar bizi Yaşar Məhərrəmov. Buyurun. Çox təşəkkür. Nə havası gəlir ay Yaşar? Bəlkə səndən elə bir hava alaq ki, heç bizim bu duyğulu könüllərdə eşitmədiyimiz bir hava olsun. Əlbəttə olar. Nə havası olar məsələn? Bir qoşa yarpağı havası ifa eləyərəm tamaşaçılarımız üçün. Yəqin ki, qiymətini siz və tamaşaçılar. Sözlər kimdən gəlir? Sözlər
Tufarqan Abbasdan, dastanlarımızın şahı olan Tufarqan Abbasdan. Ay eşq olsun, ustadlığını göstər görə ya Yaşar. Gəlsin qoşa yarpaq havamız. İlk dəfə duyğulu könüllər verişin. Ayağalar gəlin sizə söyləyim. Ayağalar gəlin sizə söyləyim. Ala qarqaşuq tərlanı bəyənmir. Oğlu var atanı, qızı var ananı. Oğlu var atanı, qızı var ananı, gəlin də var qaynananı bəyənmir. Ay zalim, ay zalim. Adam var ki getməyə sən işinə. Adam var ki getməyə sən işinə. Adam var ki dolana sən başına layla. Adam var ki ayran tap buraşına. Adam var ki ayran tap buraşına, dindirəndə yağı balı balı bəyənmir, bəyənmir. Adam var dəstinə verəsən gülləri. Adam var dəstinə verəsən gülləri. Adam var gözünə çəkilə millə örürəm ay ellər, ay ellər. Tufarqanın Abbas başına külləri. Tufarqanın Abbas başına küllər, gör nə günə qalmışsan qarı bəyənmir, ay canım, ay canım. Çox sağ ol, ay Yaşar, çox sağ ol, təşəkkür eləyirik sənə. Mən həmişə gələn qonaqlara deyirəm ki, mən veriş üçün ssenari cızmıram. Yəni, saz hansı səmtə aparır, söz hansı səmtə aparır, o izə gedirik. Bir halda ki, ustadlardan gəldi, düşdü, onda elmədin. Bayaq bir şeir dediniz, adam bənd-bənd tilsimlənir, Məmməd Aslan olan yerdə. Təkcə Məmməd Aslanın mı yanında tilsimlənirsiniz? Yox, sadəcə Məmməd Aslanın bir neçə dəqiqəlik, belə deyək də, televiziya verilişində yaratdığı bir aura idi məndə. Və o auranın çıxılmazlığı, belə deyək, necə sehirlənmişdimsə, o şeiri yazana sonra o sehirdən çıxa bildim.
demək bayatı rüzgarı verilişini hazırlamışdı. Ağ aşıq oturub başda. Bütün hər tərəf ağ və bir sarı şam yanır. İnan, elə bil qayıtdım mən o ağ aşığın dövrünə və elə bildim ki, ağ aşıq dirilib və oradan danışır və o bayatları səsləndirir. Mənə o təsir bağışladı və onu o şeirdə yazılandan sonra elə bildiyindən ki, haradasa o sehirdən, o sirdən biraz aralana bildim. Yəni, o təsirdən əslində, biraz aralana bildim. Əslində, Məhməd Aslan da oradan da aurası elədi. Yəni, o qədər sözü mükəmməl bilir ki, o qədər sözün şəhdi şirəsini incəliyinlə çatdırır ki insanlara. Doğrudan bəlkə də elə o bir an bir məqam olmur. Elə onun ağrısını onun bütün söhbətlərində sehirlənməmək mümkün deyil ki. Onunla danışanda hər dəfə ən azından yarım saatlıq bir görüşündə belə azından 10 dənə qulağın eşitmədiyi təmiz Azərbaycan sözü, sizin Azərbaycan türkünün sözünü heç eşitməmsən, amma öz o səsləndirir, elə bilirsən bunu nənən, baban sənin üçün o qədər deyibdir ki, əslində deməyiblər. Və sözü söz kimi yaşadan kişilər, bilirsiniz, şairi tək istedad yox, yazdığın şeirlə deyil, eyni zamanda xarakter və mənəviyyat məfhumudur. Mənəviyyatı və xarakteri böyük olan adamlar o böyüklüyü qazana bilirlər, Tanrıya daha yaxın gedə bilirlər. Görünür, o da Məhməd Aslanın Tanrı tərəfindən verilən və heç kimə verilməyən bir böyüklüyüdür ki, sözün də dilini o cür bilmək ona nəsib edir. Doğrudan. Hərənin bir alın yazısı var. Bir sözü paylayanda Ulu Tanrı doğrudan da hərəyə bir missiya verir. Alına bir yazı yazır. Doğrudan Məhməd Aslan'a o bir dəfə demək istəyirəm. 525-ci qəzetdə Məhməd Aslan'ın Nərgiz namələri silsilə çıxmışdı. Heç vaxt çap elətdirmədiyi şeirlər idi. Bu Aşıq Elbrus gəldi, onda kənddə idi. Dedi ki, bir Məhməd Aslan şeirləri gəlib. Çıxıbdı ki, qəzet gətirmişəm. Götürdüm, oxudum və oradan elə üzümü stada tutub bir şeir yazmışdım. İndi istəyirəm o şeiri deyim. Ay sözün qızılı payız şairi. Nədənsə könlümü payız yandırır. Ağlımı başımdan, uşaqlığımdan alıb aparıbdı o qız. Yandırır. Sevən kəs həsrətdən gərək qorxmasın. Sevgi saray edər uçuq daxmasın, heç kəsin bəxtindən ulduz axmasın, məni məndən axan ulduz yandırır. Yanımda əzizdir sevginin xətri, hələ göynəyirəm ilk eşqdən ötürü. Mən Reyhanın bir duyu mətri deyəsən səni də Nərgiz yandırır, Nərgiz yandırır. Və yəni ustada olan şairlərin adətən hərəsinin bir doğrudan o namələri olur. Yəni Nərgiz namələri olur, Bənövşə namələri olur. Sizdə hansı güldü elə o gəlib düşən şeirinizə və o obraza çevrilən gül? Hələ o belə deyək, o çevrilməyib o həddə. Yəqin ki çevirə bilməmişik. İnşallah yəqin ki zaman onu daha tez çevirəcək. Başlayar yaz yağışları. İstanarsan qara gözlüm, bir yağışla sığallanıb süslənərsən qara gözlüm. Həsrəti ilk görünələrin, yaz yağışlı gecələrin, ölərəm olmaz xəbərin yaslanarsan qara gözlüm. Bəhsə girib dərd ölümlə, zara gəlib dərd əlimlə, uzaqlaşma dərd ələmlə bəslənərsən qara gözlüm. Tuşumu gəldik qarğışlara, bəd nəzərli baxışlara, məni yazda yağışlara qısqanarsın, qara gözlüm. Eşq olsun, axır ki, o bənövşələr, nərgizlər qara gözlü kimi gəldi, obrazlandı şeirdə. Axarınca gəlirmi şeiriniz, yoxsa aşığımıza mı yer verir? Buyurun, bir şeir də alaq. Bir qız vardı bizim kənddə, saçı uzun, gözü qara. Bir qız vardı, yadında mı bilmədim ki, getdi hərə. Bir qız vardı, bənizi ağ, buxağında xal canım aya. Baxışından asılıqdı, o zamandan canım aya. Qəribə idi addımları, ayaq səsi sevgi notu, sehirlədi adamları, ofsunladı cəmaat. Mən gedəndə hamı dedi, gecikmisən, bir qız vardı. Qoşuldu payız keçinə, sərsəri yerlər apardı. O gedəndən yollar küsüb, yön alıb kəndə getmirəm, dizim elə qədərlənib düşübdü bəndə, getmirəm.
Bir qız vardı bizim kənddə. Saçı uzun, gözü qara. Bir qız vardı, yadında mı? Bilmədim ki, get daha. Gözlər eşq olsun. Bir qız da var burada, oturub sazı gözləyir. İllərin otağında qalan qızlar üçün. Haqverdidən bir ifa gəlsin. Salamlayaq bütün gözəllərimizi. Gələ bələn gələ! Yastım soyum, belan ay müqəddəs. Söymək olmaz, söymək olmaz, ay söymək olmaz, ay söymək olmaz, oy qadan al. Qapım çay, bağay, bağlamay, bağlamay, bağlam, belən oy qapsı. Döymək olmaz, ay döymək olmaz, döymək olmaz, ay döymək olmaz, ay döymək olmaz, oy qadana. Şələ düşərək, belən oy kürəyək. Zəncir düşər, of zəncir düşər. Biləyim, ay biləyim, ay biləyim, oy qadana. Mənim ay bana, nəyinim ay sona, nəyinim ay canan, nəyinim ay canan ürəyim. Dəymək olmaz, ay dəymək olmaz, leylini, oy qadana. Az dedim belə
telləri sahırdı neyni? Öz canar yarısan neyni? Bahcanar bağırsan neyni? Bala neyni? Bala neyni? Qadan alım, qadan Bəhmənəm gül rəngim solar, çövrələrəm gözüm dolar, məni məhv eləmək olar, amma əymək olmaz, əymək olmaz. Eşq olsun, eşq olsun. Təşəkkür edirəm, haqq verdi sizə də, bu qarmon çalan ifaçımıza da. Sartel, sarteldir, dairəmizin sarteldir, könlümüzün sarteldir. Mütləq könlün sartellərinə vurur. Və haqq verdinin baş sartelindən axarınca istəyirəm, bu ovqatdan ayrılmayaq elmədin. Elə, çox gözəl olar, hə? Dəmində və məqamında qabildən də orta sarteli alaq və sonra yenə davam eləyək. Gəlsin bir gözəl orta sartelimiz sizdən. Boş beşiyəm Ürəyim canım hardasan Bir sahibsiz əvəşiyəm Mülkü cahanım hardasan Şey arzım soldu axı Hicran uzun yolda axı Gecəm səhər oldu axı, qürubum, danım, hardasan. Gəl gözümə görün qayıt, gül ətrimə bürün qayıt, son nəfəsi verim qayıt, sirri pünhanım, hardasan. Sirri pünhanım, hardasan, hardasan. Çayamırın Ey, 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 ey,
səhərə. Ay balam, ay balam, ay balam, ay balam, oldu axı. Qurubu dalım harda sağ yer ceyran yer çarlar. Yox gümanım, yox əlacım, kimə yalvarım, əl açım, viran olur təxt-i tacım, ey viran olur təxt-i tacım, təxt-i sultanım, hardasan, təxt-i sultanım, hardasan, hardasan. Təşəkkür sənə, ay Qabil, çox sağ ol, var olasan. Orta sarteyində pərdə-pərdə, tel-tel oldum özüm. Doğrusu ki, heç gözləmirdim ki, mənim şeirimi oxuyacaqsan. Birdən-birə sartel havası özümü sevdiyim havadır. Şeiri də üstündə oxuyanda tamam özümü unutdum. Bir anlıq sizin şeir auranızdan çıxdım. Elməddin Nizad, bağışlayarsınız. Mən ovqata köhlədim. Bu mənim üçün sürpriz elədi. Ancaq onu deyim ki, sən də o havada yaxşı gül vurdun. O elə kim ki mənim şeirimi oxuyur, mən onları arca bir disk yığırdım. O da düşdü, sənin bu ifan da düşdü o diskin içinə. Təşəkkür elədim. Yo, çox gözəl şeir idi və gözəl də ifa idi. Sevgi şeiri idi və hamı da gənclərdir. Mən də bir sevgi şeiri axarına davam edeyim. Sizin ovqatdan çıxmayaq, uzaqlaşmayaq. Tuşlandı mı gözün gözə, yara vurdun gözün gözə, oxu dəysə gözün gözə eşqi tərk eləmək olmur. Sevgi nurdur daş odama, atsan çatmaz daş odama, qəlbi ruhu daş adama nəsə həkk eləmək olmur. Düm qarasan, düm sarısan, köhlənərəm simsarısan, ürək, tanrı simsarısan, sana şəkk eləmək olmur. Ömrün qəmin yumağa, gözümün yaşı çatmaz, başım ucaldan dərdim göylərə başı çatmaz. Nə yazdıq vaxt olana, gün gələ vaxt olana, hissi bədbaxt olana dilin qarışı çatmaz. Xal düşdü ağ gecəyə, gəlməyən gələcəyə, payız açan çiçəyə bahar yağışı çatmaz. Dərdin hasılı qalar, teldən asılı qalar, qolun açılı qalar, mənə alışı çatmaz. Bizi qar qışı tutar, yağar qar
alqışı tutar, tutar, qarğışı tutar. Çatmaz alqışı, çatmaz. Təşəkkür edirik Elmədin. Yəqin ki, sevgi ilə bağlı şeylərimiz yenə olar. Müşahidə üçün də çox sağ ol, haqq verdi. Deməli, biz bir halda ki, sevgi axarından gəldi şeirlərimiz və Haqverdinin əslində ifasını elə biz illərin o tayda qalan qızlara göndərmişdik. Yəni o yurtda qalan şeirlər də qoy onların ünvanına getdi. Hamısı onların ünvanına getdi. Və axarınca bu məqamda Çiçək xanım bağışlayın sözünüzü kəsin. Görəndə o qıza deyərsiniz ki, bu oğlan hələ də səni gözləyir. Qərib taleyi ilə, dərdi ilə qoşa doğulan hələ də səni gözləyir. Elə hoppusan ki onun qanına, baş əyməz qaydaya, yatmaz qanuna, kəsərdən salınmış qılınc qınına yığılan hələ də səni gözləyir. Baş qatır dərd adlı əkin səpinlə, asılı qalıbdı bəxtin ipindən, yapışıb dəryada saman çöpündən boğulan hələ də səni gözləyir. Eşq olsun. Valla, mən o qızı tanısam görəndə deyərəm ki, səni gözləyir. Ancaq təəssüf ki, biz o ismi pünhanlar kimdir, onu özümüz də bilə bilmirik. Hərənin ünvanladığı o ismi pünhanın şeirləri idi, o ovqatın şeirləri idi. Biz də göndərdik o yurtda qalan qızlara və illərin o tayında qalan qızlara. Eşq olsun, təşəkkür eləyirik. Birazca da o yurtlardan bəri dönəyə gələk. Hərəniz bir elə obanı təmsil edirsiniz. Biriniz Borçalına, biriniz Kəlbəcəri. Ümumilikdə belə sual verim. Kəlbəcəri görmüşdünüz siz. Yəni, hansı yaşınızdaydınız? Kəlbəcərdən çıxanda 12 yaşım var idi. Çıxan. Demək olar ki, uşaq yaddaşı möhkəm olar, doğru deyiblər. Bəlkə də elə büyünləri hardasa sevgi dilində, biraz yurt niskili dilində elə pıçıldadıqlarımız o vaxt Kəlbəcərdə göz yaddaşıma köçürüb gətirdiklərimdir. Nələri gətirmişsiniz yaddaşınızda? Yaddaşımızda bir 22 illik bir vətən həsrətini və yataqxana köşələrində böyüyən arzuları, ümidləri dünyaya sığmayan köçkün uşaqlarının o necə sevinərək oynamağı və o sevinməyin arxasındakı o bədbinliyi, o niskili, həsrəti, istirabı. Və bir dəfə işdən evə gəlirdim Çiçək xanım. Demək, qaldığım yataqxanada dəhlizində xeyli sərçələr dolmuşdu. Elə bildim ki, fikirləşdim ki, özü də boz ayın bozarmış havası idi. Üşümüşdü elə bir sərçələr. Özünü bir pənah gətirmişdilər ki, orada daldalana biləcəklər həmin havadan. Və elə bil könlümdən o keçdi ki, bunlar həm üşüyüb, həm də birdən fikirləşdim ki, bunlar indi üşüməyinə baxma, yazda bunlar məndən tez gedəcəklər Kəlbəcərə. Bu köşkün evinin buz dəhlizində yemmi axtarırsınız, aboz sərçələr. Nədən danışırsınız öz dilinizdə, bana da anladın biraz. Sərçələr. Quş dili bilirsiniz, ququşu kimi. Anladın, anlayım dərdimin dilin. Çəkdiyim beşdimi, birdimi, bilim. Cik-ciklə ötürsünüz su quşu kimi, çəkdiyim birdimi. Beşdimi bilim, tez uçun başımın üstdən, ulduzu sayrışmaz gecə kimiyəm, evim yuvanızdan deyil ki isti, görürsünüz, üşümüş sərçə kimiyəm, qaçmayın, bir ovuş dən atacağam, doğma yuvanızda aparıb yeyin, deyəsən bu yaz da yaz tutacağam, geçsəniz yuvama salamlar deyin. Təşəkkür edirəm. Səhlədar Hidayətoğlunun bir mənəm boz sərçəsi. Hə, eşitmişəm o şeiri. Yurdun belə bir şeiri var. O şeir yuvasına, balasına yem aparan quşçuğaz. Əli boş gedirəm yuvam balamın üstə. Hə. O şeiri xatırlatdı. Yaman ah çəkdiniz ancaq belə Kəlbəcərdən danışanda. Ahınız dağlara, dağlara. Sağ ol, Çəxan. Demək olar ki, elə Kəlbəcəri ancaq indi ahda və həsrətdə hələ ki görə bilirik. Elə bil, hər hansı bir çəkdiyimiz ahın içindən bir Kəlbəcər boylanır, bir Kəlbəcər səsi boylanır. Bu, mənim bir şeirimdən idi, daha doğrusu o el misalı idi və onu mən bir şeirə köçürmüşdüm. Nə yanğıl ah çəkirsən, ahın dağlara, dağlara, uzaqlaşan hay harayın yaxın dağlara, dağlara. Mənəm dərdin könlün üzən, qanı çıxmır könlün üzə, nə vaxt düşsəm könlünüzə, çıxın dağlara, dağlara.
Ayrılıq bir bəla kimi, mələdim aj bala kimi, qanım allalə kimi. Yaxın dağlara, dağlara. Yaşar Kəlbəcəri, bu ahımız, ünümüz dağlara, dağlara deyə-deyə, bu dağları dağa döndərmədim, yazıq da öldüm, bu dağlar bu qədər yüklədik. Bu məqamda bir şeir yadıma düşdü. Tahir Qəmkişoğlunun şeiridir. Deyir ki, Tahir deyər, güləcəksiz, gül çiçəkdə itəcəksiz, siz dağsınız, çəkəcəksiz, çəkənmərəm mən ay dağlar. Təbii ki, dağlar böyükdür və belə deyək də, həsrətimizi əlbəttə dağlara yükləməliyik. Çünki dağ böyükdür, yəqin ki, o dağlar da bizi öz qoynuna aparacaqdır inşallah. Aha. Bəlkə sevgi şeiri yazmayım sana, bəlkə danışmayaq hislərimizdən. Elə araçımız baxışlar olsun, eləcə səsləşək səslərimizdən. Bəlkə şeir yazın barıt qoxulu, bəzəhli düzəhli güllə şəkilli. Hələ burnuna da qan iyi gəlsin, cəsəddən ayrılmış kəllə şəkilli. Yazınmı cəbhədə əskər yoldaşı, şəhidimiz var. Yazınmı cəbhədə şəhidimiz var. Sabah da mən ollam, vətən sağ olsun. Məni buraxmır ki, sənli duyğular, içimi sən adlı çəkən sağ olsun. Yazınmı can verən əskər yoldaşım, köşkdən çıxartdı bir qız şəklini. Bilsən, neçə dəfə qucaqlamışam, məni hifz edən kağız şəklini. Alarsan üç bucaq əskər məktubu, bir şeir gələcək içində zəfər. Məktubu göndərən sənin sevdiyin, məktubun gəldiyin var, Kəlbəcər. Bir gün inşallah, mən əminəm ki, siz bizi bu verilişə elə Kəlbəcərdən dəvət edəcəksiniz və biz də qara, Murovun qarına, çovğununa baxmayaraq elə o qarını Murovdan sizin verilişinizin istisinə qasaraq gələcəyik. Amin Allah, çin olsun. Valla mənim arzumdur, mən demişəm ki, bunu reklam xatirinə yox, haradasa incə günlərində səhv eləmirəm, dedim ki, Kəlbəcər geri qayıtsın, mən dizin-dizin gedəcəm o torpağa. Və özüm də orada o sözlər deyəndə içdən gəldiyindən ağlamışam. Tək Çin olsun, Məmməd İlqarın bir şeiri yadıma düşdü. Bala-bala nə olar, müşayiət elə məni, mən o şeiri deyim. Nədən bu niskil məni bu şeiri apardı? Dağlardan oxudun şair qardaşım, heç gedə bilmədi axı dağlara. Başımız qarışdı şeir yazmağa, yaman yiyələndi yağı dağlara. Baxtımızı qara gördük, ağ dedik. Bağrımızı yara gördük, sağ dedik. Bilə-bilə küllüklərə dağ dedik, çəkdik çalın çarpaz, dağı dağlara. Demə ki, Məmmədi qorxu çevirdi, fələk haqq eylədi, çarxı çevirdi. Elə o gündən ki, arxa çevirdik, elə o gündən ki, arxa çevirdik. Bizim arxamızın dağı dağlara. Aşıq qardaş. Haqq eylədi, çarxı çevirdi, çəkdik çalın çarpaz, dağı dağlar. Aşıq qardaş, çal qovuşum, o dağlara sarı teldə. Çal ərisin, selə dönsün, zirvələrin qarı teldə. Buymuş dünyanın vəfası, çəkilməz olub cəfası. Mənim dərdimin davası yarı səndə, yarı teldə. Nə olaydı bir gələydin, könülümüzü güldürəydin, ya həsrəti öldürəydin, ya Məmməd İlqarı teldə. Eşq olsun. Ya Məmməd İlqarı teldə. Eşq olsun. Bizim Səxanın bu ovqata köhləndik, Kəlbəcər köşkün düşdüyü 1-2 yaxın illəri olardı. Akif Səməd bizim Kəlbəcərli məcburi köşkünlərlə görüşə gəlmişdi. Və bu yaşlı nənələr, babalar hamısı ayaq ki, vallah eləsin Kəlbəcər qayıtsın, ora gəl, Kəlbəcər qayıtsın, orada gəl bizi çək. Və Akif orada bir şeir yazmışdı bizim Kəlbəcərə, Kəlbəcərlərə. Kəlbəcər hara qayıtsın? Kəlbəcərə biz qayıdaq.
Nəsə illər sonra içimdə bir səs, Akifə bir səsləniş eləmək istədi. Bəxtəvərdik, kef eylərdik, qəribliyə ögeylərdik, əl verməyən bədöylərdik, bizlərə kəmənd atdılar. Köçdüm altı yurt qorudu, yağmalandı yurt qurudu, gözü kimi yurt qorudu, göydəmir səməndə atdılar. Kimsə keçməz keçirtdilər, bizi candan keçirtdilər, dərə-dərə keçirtdilər, tovlayıb kənd-kənd atdılar. Toy oldu, toya gəlmədi, çapıb da haya gəlmədi, bilmədim niyə gəlmədi, ayaq səməd atdılar. Eşq olsun. Qəribsiyib səs içimdə ağlar yuxumuz üçün olsun. Ey mənliyim düm qaralar ağlar yuxumuz üçün olsun. Yüz yerindən bölgü dəyən, şaxta vuran, bürkü dəyən, üstündə bar mürgü döyən bağlar. Yuxusun görüb aylan, eşqi dünyaya yaylan, ömrün botayı sayılan çağlar. Yuxumuz üçün olsun. Gecələr yuxumdan qorxur, içimdə var qara qorxu. Sinəmi gördüyüm yuxu dağlar. Yuxumuz üçün olsun. Ay batmadı, gün çıxmadı, şaman yozmur, din çıxmadı. Mən gördüyüm çin çıxmadı, dağlar. Yuxumuz üçün olsun. Təşəkkür eləyirəm bax bu gözəl ovqat üçün. Sözümüz çin olsun, yuxularımız çin olsun. Və haq verdi bizə bu ovqatlı mahnı ilə sanki bizim o niskilimizi və o yaralarımızı tarazlaşdırmaq üçün çaldı bu ifaları. Təşəkkür eləyirik haq verdi. Mən istəyirəm ki, dağlar ovqatından ayrılmayaq. Aşıq Yaşardan göçə gülü gəlsin. Elə Göyçənin dağlarına da bir ziyarətimiz olsun. Yəqin ki, üstündə də bir gözəl sözlər gələcək. Aşıq Yaşar Məhərəmovdan gəlsin növbəti ifadə. Gərək gedəm bu il dağda dincələm. Çəmən çiçək çöl yadıma düşübdü. Qərvənd yurdu Məmməd ölən söydürün, Novruz düşən göl yadıma düşübdü. Açıq. Nə gəlir sən o dəhrədən belə çıx. Layla, layla, layla,
məni ey çağırdın ala çıxım. Şillələyə nəliyə hıdıma düşürdü cananı, ölürəm sanamay olmayız. Ay bəmir və tayaq yalın başa çıx, nə gəzirsən o dərədən belə çıx. Ana məni çağırdığı alaçıq şillələyən əl yadıma düşübdü. Gecəmmazdı yaranan İlahdan gözəl göyçək yaranan Layla sönəm aqada Abələ səhər səhər ey bulağızda dayranan Elə bir ətrilin ey tel yadıma düşübüdü Adimim imanım Oduna qalanım gedəm mahralim sən sən gül Ay sücayət, gec anmazdı yar anan, İlahdan gözəl göyçək yaranan, Səhər səhər bulaq üstə daranan bir ətirli tel yadıma düşübdü. Çox sağ ol, Aşıq Yaşar. Təşəkkür eləyirəm. Bu söz bizi doğrudan qəriblikdə, qürbətdə qalan, yəni əlimiz, ünümüz çatmayan, yetməyən Göyçə dağlarına da apardı, çıxartdı və bir növ Ulu Göyçəni də ziyarət elətdiniz, gətdiniz bizi. Aşıq Yaşar, bu havanı oxuyursunuz, bu gözəl üstündə söz seçməyiniz gözəl. Ümumiyyətcə, sizin mütaliyyəniz və bilgiləriniz çoxdur. Yəni, bu fiziki durumda Aşıq Yaşar bu bilgiləri necə topluyor? Bir mənim bu sualıma cavab verin. Bir də o havanın içində bir açıqlama eləyirsiniz. Yəni, bir dil cavabı da tərcümə eləyirsiniz. Bu nədən ötürüdür? Bir bunu da cavablandırın. Ancaq belə qısa lakanik xahiş eləyirəm. Təbii ki, bizim bu aşıq sənəti şifahi xalq sənəti olduğuna görə bilirsiniz, məndə dinləməklə qavrayıram. Yəni, ustadlarla görüşəndə hansısa bir telefon vasitəsilə mən xahiş edib onlardan müəyyən bilgilərimi alıb yaddaşıma köçürürəm və eyni zamanda mən Azərbaycan radiosunda 1500 sahada qədər sarıtel gözəlləmə verilişini dinləmişəm və onlardan da böyük əksəriyyətini lentə yazıb köçürüb bütün aşıqlardan bəhrələnmişəm. Bu belə. O ki, qaldı bu aşığın tərcümə etməsinə siz çox təşəkkür edirəm. Maşallah, siz bu sənətin gözəl bilicisisiniz. Mən də sizlərdən öyrənirəm, əstağfurullah. Bilirsiniz, bu aşıq sənəti belədir ki, aşıq sənətini oxuyanda müəyyən bəziyirlər. Məsələn, havaya giriş verəndə tutaq ki, deyirsən, ay deyirik, məsələn, sonam gəlir, balam gəlir, yarım ey. Belə-belə sözlərlə bu havaları bəziyirsən və ola bilər ki,
Dinləyicilərimiz, tamaşaçılarımız hardasa elə bilərlər ki, bu artıq sözlər də bu şeirin içindədir. Ona görə bu havanı tərcümə eləmək lazımdır ki, yəni bu artıq oxuduğu sözləri yox, şairin yazdığı təmiz məhsulu dinləyiciyə, tamaşaçıya doğru dürüst səlis çatdırmaq lazımdır. Mənim fikrim bax belədir. Bəs o bala meyə gələn meyə deyirsə, o bizim aşıqlara bəzən bunu bir necə deyim, bir söz atırlar. Aşıqın sözü qurtaranda bala meyə çağırar, deyirim, deyirim deyər. Onda buna nə deyər aşıqlar, bir hazır cavab olur. Ümumiyyətcə aşıqlar belə deyir ki, gəncliyində oxuyanda yarım hey deyir. Biraz qoca, o ki evləndi, ailə qurdu. Balam hey deyir, qocalanda da canım hey deyir. Da bu ümumiyyət belədir. Aşıq Haqverdi, necə onu açıqlayarsınız? Aşıqın sözü də oradan qurtaranda balam hey deyir. Mən nə bilim, daha hamısını... Ustad açıqlayın. Bir də... Aşıq Yaşar açıqladı hamısını deyir. Məncə aşıqın sözü qurtarmamalıdır. Hə, da aşıqın sözü bitməlidir ki. Bizim hörmətli aşıqımız, ustad aşıqımız Mahmud Məmmədov deyir, bir toydaydım. Tufarqan Abbasın deyir, şeirin oxuyuram. Atasından, anasından gül gəzindi, gül gəzindi. Şahın baxca xanasından gül gəzindi, gül gəzindi. Bu işdə Abbas dayandı, bu işdə Abbas dayandı, bu işdə Abbas dayandı, gül gəzindi, gül gəzindi. Deyir, bir nəfər yerindən qalxdı, deyir ki, aya. Deyirdilər ki, bu aşığın sözü qutaranda neynim, neynim eləyir. Sərdən bu aşıq neynim, neynim eləyir. Amma deyir, mən izah elədim ki, təbii ki, bu cina... Hamısına gül gəzindi dedin, yəni bu nə deməkdir? Amma bunun ayrı-ayrı mənaları var, görürəm verilişimizin sonu çatdır. Vaxt axarında çatdıra bilmirik. Yaşar, çox təşəkkür edirəm. Çox təşəkkür edirəm, çox gözəl məqama toxundun. Onu bir vaxtlar Aşıq Mahmud bizim üçün açıqlamışdı. Və bəzi ustadlar da açıqlayıb, gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi. Onun cinasları açıqlanıbdır və təşəkkür edirəm bu gözəl və şirin məqamlara toxunduğunuza görə. Doğrudan elə bu, bizim bax bu uşaqlar hamısı sizi elə ustad kimi baxırlar. Bəli, bəli. Var olasınız. Elməddi Nicat, yavaş-yavaş verilişin sonuna doğru yaxınlaşırıq. Ancaq aşıqlarımızdan ifa alıq ya demək istəyəcəyiniz şeirlər qaldı bizim üçün. Yaşar çox yaxşı açıqlama verdi. Hər halda elə bu hava arası, bu Yaşarın çıxışı və verdiyi cavab, sizin sualınız əsnasında verdiyi cavab yetərli sayılsın. Yetərli sayılsın və onda növbət ifamız gəlsin. Thank you.
Məhşəl bax mən ərib duya Məhşəl bax mən ərib duya Ara burar mərdi Mənzərə bana mərdi Mənzərə bana mərdi Mənzərə bana mərdi Mənzərə Az ləblərin nə şirənsi var Ləblərin nə şirənsi var Ar qomar ey bala Zahirina bana belə Olmaz acama belə Olmaz, olmaz, olmaz belə Təşəkkür elədik, sizə haqq verdi, var olasınız. Bu dəfə siz tək salı seçmədiniz, seçim sizin idi, qarmonla gəldiniz. Hansı ovqatı bəxş elədiniz tamaşaçılar? Artıq verilişdən sonra o dəyəri biz onu da biləcəyik. Elmədi Nicatın özündən soruşaq, hansı ovqatdasınız və verilişimizin sonu olaraq elə şeirinizlə, sözünüzlə bir ayaq verək yavaş-yavaş. Çox sağ olun, Çiçək xanım, təşəkkür edirəm. Valla vaxt. Elə tez getdi ki, nə vaxtdan oturduğumu unutmuşam, heç durub getmək istəmirəm. Çox gözəl bir ovqatımız var. İndi dur gəşirdik bura. Çox gözəl bir gün oldu. Mənim zənnimcə, yəni ovqatım sağ olsun aşıqlarımız. Bu, xoşbəxt şair o şairdir ki, onun sözü sazın üstünə qalxa bilir, onun sözü sazın yanında səslənə bilir. Və mən də haradasa bu günləri özümü o xoşbəxtçiyə nail olmuş kimi hiss elədim. Yəni mən də artıq içimdə bir çox... Nikbin bir ovqatım var, çox yaxşı bir ovqatdayam. Bir daha elə yəqin ki, verilişimizin sonuna da yaxınlaşırıq. Mən sizə öz dərin təşəkkürümü bildirirəm. Bölgəmizdə demək olar ki, Respublikanın 1/3-ünün mütəmadi izlədiyi bir
verilişdir. Və mənim üçün də çox proqnozu da hətta tutmuş. Təşəkkür edirik. Gəl mən sizə bir söz deyim də. Gəl daşı qayanı tökə təyinlə. Sən məsiz gedəsi deyilsən. Qayıt. Bizi ayrı salan yol ayrıcına 10 il mən gələcəm. 10 il sən qayıt. 10 il mən gəldim, 10 il mən qayıtdım. 10 ildə sən gəldik. Və sonda təşəkkür edirik. Çox sağ olun, minnətdaram. Bu mənim bir şeirimlə idi. Elə icazə versəniz, elə sonluq o şeirlə bitirəm. Həmdə şeirlə bitirək. 10 il tələsdiyin ağlıma gəlsə, bir an gecikməzdim səni görməyə. Belə tələsməklər sənlik deyilsən, niyə gecikmirdin məni görməyə? Tələsif gecikib hara çatdıq ki, bir ömrün yarısı boşuna keçdi. Bizi sevindirən bir yaz günü idi, o da ümidlərin qışına keçdi. Deyirsən, gecikdik, nə salınmaz. Araya çəkdiyin bu nə səddir ki, bir dəli sevda ilə ələrə tutub qaçıb keçməli idik bu sərhəddir ki, gəl daşı qayanı tökə təyinlə, sən mənsiz gedəsi deyilsən, qayıt. Bizi ayrı salan yol ayrıcına 10 il mən gələcəm, 10 il sən qayıt. 10 il mən qayıtdım. 10 ildə mən gəldim. Nə mutlu bizlərə, nə mübarək bu günə. Bir daha təşəkkür edirəm. Çox sağ olun diqqətiniz və sayğınız üçün. Siz sağ olun. Bu ovqatı bizə yaşatdığınıza görə elə ümumilikdə hamınıza təşəkkür edirəm. Və söz payı Elmədində olduğuna görə elə sağollaşmanı da, salamlaşmanı da Elmədindən aldım mən. Sizə ayırdığımız bu zaman kəsim başa çatdığına görə və bu zaman kəsimdə sizdən alacaqlarım bunlar olduğuna görə hər halda sarı simə toxunduq, toxunmadıq deyə bilmərəm. Və ötürəcəyimiz bunlar oldu. Bir daha Aşıq Yaşar sizə haq verdi. Hamınıza beləliklə Qabilə və Elmədin İcad sizə və eyni zamanda bugün Balaman obrazını yerinə yetirən qarmançalarımıza təşəkkür eləyək, Rafiq. Təşəkkür eləyirik və sevgili tamaşaçılar, bu təşəkkürlərin axarında mənim öz məxsusi təşəkkürlərimi göndərmək istəyirəm. Gəncədə Azərtifakda yenicə açılmış Lea Orxideya Savaş Salonunun xanımları üçün bu söz xanımlarımız üçün yad gələ bilər. Əslində bu söz fransız sözüdür və gözəllik sizin üçün deməkdir. Mənim vizajım və saç düzümüm üçün hər verilişdə əziyyət çəkən Lea Orxideya Savaş Salonunun bütün xanımlarına, ustalarına təşəkkürlərimi göndərirəm. Salonun ünvanı Şah İsmail Xətai prospektdə 52-də yerləşir. Bax, beləcə bu sazın sözünün axarında sizlərlə xudahafizləşirik, sevgili tamaşaçılar. Bugünlük hələlik deyirik. Hələlik deyirik ki, növbəti həftədə eyni məqamda, eyni məkanda sizlərə yenə eləcə, bax, bu əhval-ruhiyyə ilə hər vaxtınız xeyir olsun, Azərbaycan, hər vaxtınız xeyir olsun bizim sevgili tamaşaçılarımız deyək. Allah amanın. Thank you.
qaşın, göz qaşın, da göz qaşın, da qadəy mələlər, qadəm qalayalı. Bir parça qar gördüm, ay balam, ay balam, ay solam dağın döşündə. Sinir sinir qadan malalım qadan malayalı Sür.